Uzun müddətdir fəaliyyət göstərən və müştərilərini daim məmnun edən Ulduz 40-40 taksisi hər zaman müraciətinizi gözləyir. Maksim taksi xidmətinin Qəbələ filialı 2019-cu ilin iyun ayından etibarən fəaliyyətə başlamışdır. Bildiyiniz kimi, Maksim taksi xidməti dünyanın 120-dən çox ölkəsində fəaliyyət göstərir və Azərbaycanın da 6-dan çox şəhərində, eləcə də Qəbələdə fəaliyyətə başlamışdır. Fəaliyyət tariximiz 2019-cu ilin iyun ayından başlamışıq və hal-hazırda da fəaliyyətimiz davam edir. Qiymətlərimiz hər büdcəyə uyğundur. Belə ki, müştərilər həm komfort taksilər zakaz verə bilər, həm ekonomi klas tarifindən istifadə edə bilər və həm də ayaq sürücü tarifindən istifadə edə bilər. Qiymətlərimiz kilometraja uyğun, ədalətli şəkildə hesablanır. Əsasən, şəhər daxilində kilometrajı 30 qəpikdən hesablama aparırıq. Şəhər xaricində çıxdıqca və məsafə uzandıqca qiymətdə müəyyən güzəştlər əldə olunur. Ümumiyyətlə, bu xidmətdə şəxsi avtomobillərdən istifadə etməklə qoşulan sürücülər çoxdur. Qəbələdə 400-dən çox qoşulma hal-hazırda mövcuddur. Belə ki, 400 taksidən yalnız 250-300-ü indiyədək sifariş yerinə yetirmişdir. Aktiv olaraq, yəni 2019-cu ildən indiyənədək 100-ə yaxın taksi daim olaraq fəaliyyət göstərməkdir. Taksilər əsasən ilkin olaraq 5 dəqiqə vaxt ayrılır. Sizin ən yaxınınızda olsa belə taksi 5 dəqiqə müddət ərzində sizə yaxınlaşma vaxtı təyin olunur. Əsasən 5-10 dəqiqə ərzində olduğunuz məsafədən asılı olaraq taksi sizə yaxınlaşır. Çağırış üçün əsasən qısa nömrədən istifadə olunur, Ulduz 40-40 nömrəsindən istifadə olunur. Lakin biz həm müştərilərə, həm də bizim xidmətlə əməkdaşlıq edən sürücülərə təklif edirik ki, müştərilərimizi daha çox mobil applikasiyadan istifadə etməyə təşviq etsinlər. Çünki belə olan halda həm qiymət daha sərfəli olur və müştərinin olduğu ünvanı sürücü daha rahatlıqla tapa bilir. Bildiyiniz kimi Qəbələdə bəzi küçə adları olmadığına görə və bəzi küçə adlarında səhvliklər olduğuna görə bəzən operatorlar müəyyən çətinliklərlə üzləşirlər. Bu səbəbdən də biz təklif edirik, həm təşviq edirik ki, çalışsınlar ki, mobil applikasiyadan istifadə etsinlər, həm qiymətləri daha sərfəli olsun, həm də sürücü üçün, özləri üçün daha rahat olsun. Bunu da qeyd etmək istəyərdim ki, mobil applikasiyadan istifadə edən zaman onlar sürücünün real vaxtda hansı ərazidə onlara yaxınlaşdığını görə bilər və səfərdə müəyyən dəyişikliklər vermək iqtidarındadır. 7-24 fəaliyyət göstərirlər. Biz əsasən xanım operatorlardan istifadə edirik. Operatorlarda işə alan zaman çalışırıq ki, onların daha təmkinli, daha anlayışlı, səbirli, ünsiyyət bacarığı yüksək səviyyədə olan insanlardan istifadə edirik. Demək istədiyim odur ki, bütün şəhərimizin qonaqlarına, şəhərimizin sakinlərinə təklif edirik ki, xidmətimizdən daha geniş istifadə etsinlər və biz də xidmətin səviyyəsini yüksətməyə daima çalışacaq və hər hansı bir nöqsan aşkar olunan zaman istər sürücülər tərəfdən, istər rəhbəriyyət tərəfdən, istər operator tərəfdən bizə məlumat vermələrini xahiş edirik. Çünki xidmət səviyyəsinin yüksəlməsi bundan asılıdır. Digər bir xahişimiz də o olardı ki, əsasən müştərilər sürücülərin şəxsi nömrələrindən istifadə edərək növbəti sifarişlərdə ondan istifadə edirlər. Bu, onların özünə də müəyyən problemlər yaradır. Məsələn, dünən belə bir hal təkrarlanmışdı. Belə olan halda biz artıq müştəriyə kömək eləməkdə çətinliklər çəkirik. Bəzən olur ki, bizdə müştərinin hər hansı bir əşyası, telefonu, pulu avtomobildə qalır və bu zaman operativ şəkildə biz onlara köməklik göstərərək itən əşyanın və yaxud da artıq ödənilən vəsaitin və yaxud da itən pulun biz tez bir zamanda müştəriyə çatdırılmasını təmin edirik. Digər bir məsələ isə bizim sürücülərin peşəkarlığı ilə bağlıdır. Biz daim çalışırıq ki, avtomobillər saz vəziyyətdə olsun və peşəkar sürücüləri əməkdaşlığa cəlb edək. Bəzən olur, dərəduzluqla məşğul olan sürücülər də əməkdaşlara məcəhət göstərir və biz bunların qarşısını almağa cəhət göstəririk və müştərilərdən də tələbimiz odur ki, daimi olaraq belə hallarla rastlaşdığında bizə məlumat versinlər. Ümumiyyətlə, müştərilərin danışıqları, sürücülərin danışıqları daimi olaraq operativ şəkildə qeydiyyata alınır və hər hansı bir qayda pozuntusu, hər hansı bir cinayət əməli olan bir hal baş verdikdə biz həmən səs yazılarından istifadə edərək bu halların aradan qaldırılmasına çalışırıq.